Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammed və ali Muhammed. Allahümme əccil li vəliyyikəl fərəc. Məkasib kitabından 417-ci dərsi oxuyuruq. Məlumdur ki, neçə dərsimiz qinadan bəhs edir. Və təbii ki, oxumuşuq qina haqqında alimlərin tərifləri müxtəlifdir. Və bu tərifləri artıq biz oxumuşuq və sonuncu dərsimizdə mərhum Şeyx Murtəza Ənsari Miftahul Kəramə sahibi olan Seyyid Muhammed Amuliyə öz işqallarını elədi, öz nöqsanlarını bildirdi və təbii ki, Sahibul Miftahul Kəramə, yəni Miftahul Kəramə kitabının sahibi qinanın tərifində məşhurun dediyi tərif ki, mutrib sözü orada işlənmişdi. Onu ayrı mənada şərh eləmişdi. Ona görə də mərhum Şeyx Murtəza Ənsari onun söylədiyi tərifə bir neçə nöqsan bildirdi və bu gün də o nöqsanların ikisini oxuyuruq. Mərhum Şeyx buyurur, haza kulluhu, yəni bu 3 dənə işqal ki biz eləmişdik o ağaya, oxumuşuq 3 dənə işqalı. Muzafən ilə ədəmi imkanı iradəti ma zükirə minəl məd və təhsin və tərcih minət tərb fi qovləl əksər. Bu 3 dənə işqalla belə buyurur, imkanı yoxdur ki, əksəri alimlər ki, qinaya tərif deyiblər. Deyiblər, məddus sovd, təhsinus sovd və tərcih ki, bunlardan bir də tərb ki, mümkünü yoxdur ki, tərbdən burada məddi sovd nəzərdə tutulsun. Çünki o ağa, Seyyid Muhammed Amuli buyurdu, tərbdən məqsəd burada bir ehtimal var, məddus sovddur. Buyurdu, Şeyx Murtəza Ənsari buyurur, burada imkanı yoxdur ki, biz tərbdən burada məddi sovtu nəzərdə tutaq. Əgər məddi sovtu nəzərdə tutsaq, onda təkrar lazım gələr. Çünki məşhur belə tərif deyib, innəl qida məddus sovt, qina, yəni səsi uzatmaq, əl-müştəmil ələ-tərcil mutrib, şamil ola tərcihə, qəlqələyə və bir də mutrib ola. Əgər buradan mutribdən məqsəd məddus sovtudursa, onda bu 2 dəfə təkrar olunur. Bir də deyirik ki, məddus sovt əl-müştəmil ələ-tərcil mutrib, yenə də məddus sovt. Bir tərifdə 2 dəfə bunu təkrar eləməyin mənası yoxdur. Deməli, nəticə etibarı ilə burada məddus sovt bir mənadır, əl-mutrib digər bir mənadır, eyni şey deyil. Və həmçinin bu 4-cü işqalıdır Seyyid Muhammed Amuliyə. Mərhum Şeyx buyurur, 5-ci işqalında yeri var o ağaya. Mə ənə mücərrədəl məd və tərcih və təhsin la yucibul hurmə
qət'ən lima mərrə və səyəci'u. Beşinci işqal budur ki, miftah, sahibül miftaha bunu ilə belə tək səsi ucatmaq, yəni səsi ucatmaq və tərcih eləmək və təhsin eləmək, yəni səsi ucaldasan, qəlqələ eləyəsən və onu nazikləşdirib gözəlləşdirəsən, tək bu səbəb olmaz qınanın haramlığına. Niyə? Biz keçmiş dərslərdə oxuduq və gələn dərslərdə də oxuyacaq. O nədir? Yəni tək səsi gözəlləşdirmək və qəlqələ eləmək insana haram gətirməz, qadağa gətirməz. Buna heç bir dəlilimiz yoxdur. Ona görə də gərək orada tərb də olsun, mutrib olsun. Seyyid Məhəmməd Amulinin dediyinə görə elə mədd-ü sovt oldu, tərcih oldu, təhsin oldu, kifayətdir. Amma mərhum şeyx buyurur, xeyr, bu insana hörmət, haramlıq gətirməz. Bəs bu 5 dənə işqal Seyyid Məhəmməd Amulinin Miftahul Kəramə kitabında söylədiyi tərifə variddir. Bu işqallar gəlir. Və təbəyyənə min cəmi ma zəkərina buyurur, bizim bu zikr elədiklərimizdən belə məlum oldu ki, ennəl mutəəyyən həmlul mutrib fi tərifi əksər lil-ğina ələl-tərb bimənəl xiffə. Bəs belə məlum oldu və təyin olundu ki, tərb kəlməsi, mutrib kəlməsi ki, əksəri alimlərin tərifində gəlibdir, qinanın tərifində gəlibdir. Bəs biz o mutrib sözünü həml eləyək, yönəldək, o mənaya ki, xiffətdir. Xiffət nə idi? Lap əvvəl tərifdə oxumuşuq. Yəni, qina odur ki, orada həm səsi ucaltmaq ola, həm tərcih ola, həm təhsin ola, həm mutrib ola. Mutrib də dedik, insanda bir dənə hal icad oluna, yüngüllük. O yüngüllük bəzən kədər nəticəsində olar, bəzən sevinç nəticəsində olar. Bəs mutribi gərək xiffət mənasında tutaq. Necə ki, bizim məşhur alimlərimiz belə deyiblər. Və təvcihi kəlamihim və iradəti ma yəqtəzid tərb. Və həmçinin alimlərin kəlamını gərək təvcih eləyək. Deyək ki, o mədd-i sovt, o səsi ki, tərbi istəyir. Səs çoxdur. Hər bir səs tərbi istəmir. O səsi ki, tərbi istəyir. Bir də yadınızdadırsa, qabaqki dərslərimizin birində dedi ki, fil cümlə orada tərb ola, fil cümlə. Yəni, qeyd elədi ki, umumən orada tərb ola. Belə hər fərdə lazım deyil ki, tərb olsun. Çünki fərd elə insan var ki, onun yanında nə qədər oxusan da ona təsiri olmur. Nə sevinç, nə kədər onda o halı icad eləmir. Biz nəzərdə bir feil nəzərdə tutmadıq, fil cümlə. Burada da mərhum şeyx buyurur ki, uləmanın kəlamı görə belə təvcih oluna. O səsi ki, tərbi istəyir. Mümkündür bir nəfər oxuya, səsi qalın ola, orada mane ola və tərb icad olmaya. Yenə də qinadır. Niyə? Əgər o mane olmasaydı, bu tərb olardı. Ona görə buyururlar ki, və təvcihi kəlamihim bi iradəti ma yəqtəzid tərb. Və yəriz ləhu bihəsəbi vəz'in nov-i zalikət tərcih.
Məsələn, bilirik ki, belə bir oxumaq, məsələn, belə bir novda oxumaq adətən bu tərcih, bu qəlqələ tərbi istəyir. Və in ləm yətrub şəxsuhu. Baxmayaraq o şəxs özü onda bir dənə yüngüllük hasil olmur. Yəni o hal icad olmur. Limani'in min qeylizzətis sovd. Məsələn, səsi qalındır, çoboddur. O mane olur ki, insanlarda o hal icad olmur. Ya və məccəl əsmalə. Ya özündə bir dənə bir iş görür ki, eşitmir onu. Məccül əsmalə, yəni mane olur onu eşitməkdən. Elə bir iş görür, mane olur o səsi eşitməkdən. Bu demək deyil ki, o qina deyil. O da qinadır, haramdır. Sadəcə bu şəxs özündə o hal icad olmur. Yəni o yüngüllük icad olmur, o tərb olmur. İndi ya bir mane var, ya özü qulaqların tutubdur. Amma qinanın olmağına elə qinadır və haram olmağına da yenə haramdır. Ümumiyyətlə, Azərbaycan dilində ləhv sözü nədir? Sabahda inşallah bu barədə oxuyarıq. Ləhv sözü, o ki, ləhv ola, ləhv deyirlər. Ləhvin neçə mənası var Azərbaycan dilində? Oyundur, əyləncə, faydasız iş, oyun, oyuncaq, əyyaşlıqla vaxt keçirmək, şərab və qadınlarla gün keçirmək. Bunlara Azərbaycan dilində ləhv deyirlər. Qina da haramdır. Hansı cəhətdən? Ləhv cəhətindən. Qabaqda da oxumuşuq. Yəni, qinanın haramlığı bu cəhətə görədir ki, ləhvdir. Yenə qeyd edirəm, Azərbaycan dilinə də ləhv sözünü tərcümə eləyəndə oyun, əyləncə, faydasız iş, oyun, oyuncaq, əyyaşlıqla vaxt keçirmə, şərab və qadınlarla gün keçirmə, bunların hamısına ləhv deyirlər. İndi bir yerdə ki, bir musiqi çalındı, ya bir səs qalxdı, bir şeir oxundu. Əgər bunların birinə aiddirsə, bu haramdır. Yəni, qinanın öz-özlüyündə demirlər haramdır. Min cəhəti ləhv. Çünki ləhv var orada, o cəhətə görüb deyirlər haramdır. İndi ləhv neçə cürə olur? İnşallah gələn dərsimizdə də bu barədə danışarıq Allahın izni ilə. Elhamdülillahi Rabbil aləmin.